İşğaldan azad olunan Cəbrayıl rayonu, daim uca zirvələrdə dalğalanan bayraq və o bayraq altında sərhədlərimizi qorumaq üçün and içmiş sərhədçilərimiz. Onlar həm də İranla sərhəddə olan su elektrik stansiyalarına nəzarət edir. Arazın hər iki tayında işlər yekunlaşmaq üzrədir. Xudafərin hidroqovşağının təməli illər əvvəl qoyulsa da, 1-ci Qarabağ müharibəsi səbəbindən bu layihəni reallaşdırmaq mümkün olmayıb. Amma 44 günlük müharibədən sonra ordumuz Qarabağı azad etdi. Bununla da layihə qaldığı yerdən tamamlamağa başlayıb. Araz çayı üzərindəki Xudafərin su elektrik stansiyasının ümumi gücü 200 MW təşkil edir. Bunun da 100 MW-ı İran İslam Respublikasının payına düşür. Ümumi su həcmi 1.6 milyard kub metrdir və Azərbaycanda su həcminə görə 3-cü yeri tutur. Təbii ki, Mingəçevir və Şəmkir hidroqovşaqlarından sonra hər iki hidroqovşağı və su elektrik stansiyasını bərabər şəkildə qiymətləndirməliyik. Çünki birini digər olmadan təsəvvür eləmək biraz çətindir. Yəni, iki layihə bir yerdə planlaşdırılır və həyata keçirilir. İkisinin hər bir yeri birlikdə əhəmiyyəti təbii ki, il ərzində 358 milyon kWh elektrik enerjisidir. Bu enerji ilk növbədə işğaldan azad edilmiş ərazilərin yaşıl enerji ilə təmin olunmasına imkan verəcək və orada iştirak edəcək. Hər iki layihə istismara verildikdən sonra buradan Naxçıvana da elektrik enerjisinin verilməsi nəzərdə tutulur. Həmçinin İran İslam Respublikası və Türkiyəyə elektrik enerjisinin ixracı da planlaşdırılır. Xudafərin hidroqovşağından bir qədər ara məsafədə yerləşən Qız Qalası hidroqovşağına üst tuturuq. Burada da işlərin əsas hissəsi görülüb. Xudafərin və Qız Qalası hidroqovşaqlarında elektrik avadanlıqları quraşdırıldıqdan sonra su elektrik stansiyaları fəaliyyətə başlayacaq. Ümumilikdə hər iki stansiya birlikdə 280 MW gücündədir. Bunun 140 MW-ı Azərbaycanın payına düşür. Hidroqovşağın həcmi, su həcmi nəzərdə tutulur 56 milyon kub metrdir. Uzunluğu təqribən 12-14 kilometrdir ki, bu ümumiyyətlə iki hidroqovşağın arasındakı məsafə təqribən 13 kilometrdir. Bu hidroqovşaq vasitəsilə suvarma suyunun götürülməsi nəzərdə tutulur. Artıq görünürsə İran tərəfindən layihələndirilib və tikinti işləri aparılır kanal üzrə. Hidroqovşaqların istismara verilməsi nəticəsində Azərbaycan tərəfində 252 min hektar mövcud. 12 min hektar isə yeni kənd təsərrüfatı təyinatlı torpaqların suvarma su ilə təminatı mümkün olacaq. Bu isə ərazidə kənd təsərrüfatının inkişafı üçün əlavə imkanların açılması deməkdir. Ceyhun Səbahətdinoğlu, Sərxan Daşdəmirov, İTV Xəbər.